Quba rayonunun Qaracan kəndindən kanalımıza göndərilən videoda 1994-cü ildə vətən uğrunda şəhid olan Ağasıyev Elman anası, Ağasıyeva Rəxşəndənin çətin şəraitdə yaşadığı bildirilir. Videodan da göründüyü kimi şəhid anası yolun qırağında çörək bişirib satmaqla məşğuldur. Əmsi isə ananın elə o vəziyyətdə yol qırağında yaşamasıdır. Ev növbəsində olsa da şəhid anasına ev qıyıb verməyən aidiyyatı qurumlara səslənirik. Vətən uğrunda can verən qəhrəmanımızın anasının bu vəziyyətdə yaşaması sadəcə utanc vericidir. Ən azından unutmayaq ki, Elman kimi şəhidlərin qanı hesabına varıq və yaşayırıq. Bir ev nədir ki, onu da şəhid ailəsinə çox görək. Ümid edirik ki, aidiyyatı qurumlar mövcud problemi tezliklə aradan qaldıracaq. 74 yaşı var, şəhid anasıdır. Ağasıyeva Rəşəndə, Həmdullah qızı. Şəhid Ağasıyeva Elman. 94 şəhid. Anasıdır, 94 şəhid olub. Quba rayonunda yaşayır, Qaracan kəndində, düz yolun qırağında. Çörək yapır. Başını saxlayır. Kömək edirlər bu barədən icra hakimiyyətindən nə də bir şey. Ev olçətində 25-ci adamdır. Çox ağzına zağlı durumda yaşayır. Baxın. Ay, yatdığım yeri böyük. Burada yatır, burada durur. Can anlatma.